Gelmiş Pənah Bey başta olmadan, Əvəz Bey başta olmadan bütün Rüfət Bey buradadır. Tural Bey gelmişdi. Rəhim Qəzəyev buradadır. Rəhim Bey buradadır. Kim bura gəlibsə, kim narahat olubsa, hətta məsafəli axtarışda olubsa, Sevinç xanım Osman qızı canlı efirə çıxdı. Ona da buradan təşəkkür edirəm. Bütün bu Azərbaycan ictimaiyyətinin bu qədər həssas mövqe bizim üçün çox ilginçdir. Biz şadıq ki, elə belə fəaliyyət göstərmirik. Dostlarımız var, əqidədaşlarımız var. Harada olmamızdan asılı olmayaraq. Əgər ümumi işi görürük, hamımız mətbuat, QT, siyasi partiyalar. Əlbəttə ki, bizim hamımızın məqsədi ölkəni normal bir ölkəyə çevirməkdir. Və ölkə normal ölkə olmadığı səbəbindən cəmat o qədər narahat olur. Yoxsa bir dövlət orqanının dəvət edib bizi danışdırmasında belə bir qəbahət yoxdur. Ancaq ölkə o qədər avtoritardır ki, ölkə o qədər bu qədər haqsızlıq, ədalətsizliyi görüb ki, hər belə bir hadisə, hətta normal bir dindirilmə belə insanların narahatlığına səbəb olur. Əli bəy, mənim yanıma düşdü bir qısaca. Siyasi fəaliyyətlə bağlı, çıxışlarımızla bağlı nəsə bir eyham da olsa olundu mu? Eyham filan olmadı, amma ola da bilər bunun arxasında nələrsə var. Mən bir söz deyə bilmərəm. Mən şahidəm, cinayət işi var, dindirib, sual veriblər, konkret cavab alıblar. İndi yəqin gələcəyini görəcəyik də, bu mənim fəaliyyətimlə bağlıdır, yoxsa o cinayət işi ilə bağlıdır. Bir sözdə bundan əvvəl də mən prokurorluğa dəvət almışdım. Görkür hökumət mənə dişinə vurur, yavaş-yavaş. Narahat olmayın. Qazamız mübarək, olacaq belə şeylər bu siyasətdir. Siyasətçi həbsə də düşəcək, siyasətçi təzyiqə də məruz qalacaq. Mən sadəcə olaraq hesab edirəm ki, bu ölkəni düzəltmək üçün, ölkəni yaxşı eləmək üçün, ölkəni rifahlı və ədalətli eləmək üçün biz çalışırıqamız. Hesab edirəm ki, dövlət orqanlarında işləyənlər də bunu başa düşürlər. Və bir qisim də başa düşür. Bugünkü söhbətlərdən mən elə başa düşdüm ki, dövlət orqanlarında işləyən normal kifayət qədər məlumat. Uzunlar var, rahatlıqlar, onlar kəsiləcək inşallah. Xoş gördük.